rayonundan olan 2-ci Qarabağ müharibəsi iştirakçısı Nuriyev Qurban Eynulluoğlu rastlaşdığı haqsızlıqla bağlı Azinform Az informasiya portalına video müraciət ünvanlayıb. Həmin video müraciəti olduğu kimi təqdim edirik. Mən Erik rayonunun Divaqat kənd sakini Nuriyev Qurban Eynulluoğlu ayın 6-sı 3 nömrəli şəxs tərəfindən döyülmüşəm. Döyməyimin də səbəbi borc olur. Həmin o üç şəxsin işləmişəm, məni 2-3 gün işlədirlər. Mən elə bilirdim ki, mənim işlədiyimin haqqını verəcəklər. Onun əvəzində mən onlardan yemək götürdüm. Bunlar restoran işlədirlər, Zəringara restoranı. Sonra da mənə məlum oldu ki, bunlar mənim işlədiyimi hesaba almıyorlar. Onlar mənim yeməyimi yazıblar borca. Gəldilər borcu istəməyə, mən də ona dedim ki, yəni yoxum üstündə bunun. Adam vardı, onun üstünə göndərdim ki, gəlsin onlardan götürsünlər. Onlardan biri Mevlanov Xalid, Hikmət oğlu. Üstümə hücum çəkərək dəmir torba ilə əlimi sildirib. Obursa iki nəfərdə biri qollarımı tutub, biri də ki, yumruq təpiyinə, sifətimə, ayağıma, böyür başıma vururdu. Mesela bununla bağlı Daxili İşlər Nazirliyinə zəng elədim, 102 xidmətdə məlumat verdim. 102 xidmətində Erik rayon polis şöbəsinin təhqiqatçısı Teymur Nuriyev Əsgəroğlu bizə yönləndirdi. Mən şikayətimi, izahatımı vermişəm, amma Teymur Nuriyev məni döyənlərdən biri onun bacısı oğlu olduğuna görə işə baxmır. Erik rayonun xəstəxanasına gedirəm, Erik rayonun xəstəxanasında anazların cavabını ekspertizaya göndərmir. Səbəb nədir bilmirəm. Özüm veteranım, Qarabağ, 2-ci Qarabağ müharibəsinin iştirakçısıyam. Yəni, tam verikdə yəssizlikdə öz başlanırdı. İcra nümayəndəliyinə gedirəm, əhəmiyyət vermirlər. Yəni, bir sözlə baxan yoxdur burada. Sizdən xahiş edirəm ki, bunu kanalınızda ictimailəşdirəsiniz. Çox xahiş edirəm, artıq dərəcədə. Buradan cənab prezidentimiz İlham Əliyevə səslənirəm ki, bunlar üçün bir tədbir görsün. Bu qədər özbaşınalıq olmaz. Deyək də konkret özbaşınalıq. Çox xahiş edirəm sizdən artıq dərəcədə. Çox sağ olun. Qalacaqda sizə təşəkkür edirəm.